Sözlərdən ibarət olan mövzumuz sinifin idarə edilməsi mexanizmləri və strategiyaları bölməsinə mövzusuna aiddir. Deməli, burada bilirsiniz ki, sinifi effektiv idarə etmək üçün gözlənti, prosedur, qayda, sinifdaxili konfliktlərin həll edilməsi və s. kimi texnikalardan istifadə olunur. Bunlarla bağlı açar sözlərdən danışacağım. Deməli, gözləntilərdən başlayaq. Gözlənti bilirsiniz ki, müəllimin şagirdə onun davranışı ilə, fəaliyyəti ilə bağlı ötürdüyü bir mesajdır. Yəni, o davranışın fəaliyyətinin necə olmasına bağlı ötürdüyü bir mesajdır və gözləntilər şagirdlərə açıq, aydın şəkildə çatdırılmalıdır. Bu birinci məqam. İkinci qaydadır. Qaydalar gözləntilərin daha sərt formasıdır. Qaydaların sayı minimum 3, maksimum 5 sayda olmalıdır. Qaydalar şagirdlərlə birlikdə tərtib olunmalıdır və tərtib olunan qaydalara müəllimlər özləri də əməl etməlidirlər. Üçüncü prosedurdur. Prosedur deməli davranışın hansı qayda və ardıcıllıqla yerinə yetirilməsidir. Prosedurları şagirdlərə öyrətmək üçün 3 addımdan istifadə olunur. Öyrət, məşq et və möhkəmləndir. Prosedurların öyrədilməsində müəllimlər israrlı olmalıdırlar. Yəni, bir dəfə, 2 dəfə öyrədib, daha sonra onun ardıca getməmək bu öyrədilən prosedurun şagirdə yavaş-yavaş yaddan çıxmasına səbəb olur. Ona görə də davamlı olaraq tətbiq olunmalıdır ki, həmin o prosedurlar şagirdlərdə möhkəmləndirilsin, vərdişə çevrilsin.